Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselatu vesselamu ala abdillahi Muhammedin ve ala alihi ve sahbihi ve selleme teslimen kethira amma ba'd. Hem birinci salamlayıram kardeşler Allah'ın salamıyla. Sonra hem öz nefsimi ve hemçinin sizi Allah'ın kitabına ve Peygamber sallallahu aleyhi ve sellemin sünnesine çağırırım. Kitab ve sünne her iki diyarda insanların nicat tapması için, uğur tapması için lazım olan məsdərdir. Kim kitab və sünnədən uzaq düşsə, demək olar ki, artıq xeyirdən uzaq düşür. Və bu xeyir hər iki diyarın xeyridir. Dünya və ahirət. Bəzi insanlar bunun fərqinə varmır. Onlar elə düşünürlər ki, xeyir yalnız dünyadadır. Və həsr eləyiblər hər şeyi dünyaya. Hər şeyi bağlayıblar dünyaya və onun içindəkilərə. Və görürsən ki, ahirət yaddan çıxıb. Əksinə, Allah təala buyurur ki, Vallahu xeyrun və əbqa. Allah daha xeyirlidir və daha qalıcıdır. Və lədərul əxirəti xeyr. Ahirət diyarı daha xeyirlidir. Ona görə insan əməlində məqsədi ahirəti qazanmaqdır. Dünya səbəbdir. Dünya məqsəd deyil. Azmış insanlar onlar səbəbi məqsəd eləyənlərdir. Səbəbi məqsəd eləyənlərdir. Səbəb nədir? Dünya. Məqsəd nədir? Ahirət. Əgər səbəb məqsəd olsa, yəni dünya səbəbi məqsədə çevrilsə, dünya məqsəd olsa, insan azacaq. Onlar Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əl-keyyisu məndənə nəfsə. Yəni, ağıllı adam nəfsin hesaba çəkəndir. Və alimə limə bədəl-məvd. Və ölümdən sonra üçün əməl eləyəndir. Yəni, sonra üçün. Ağıllı adam budur. Görürsünüz, Peyğəmbər sallallahu aleyhi ve sellem bağladı nəyə? Bədəl-məvd. Ölümdən sonra. Demədir, qabıl-əl-məvd. Ölümdən əvvəl dünyadır. Lakin ölümdən sonra ahirətdir. Və necə Osman radiyallahu anh buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemlə eşitdim ki, qəbir ahirət mənzillərinin birincisidir. Yəni, insan öləndə qəbirdə qarşılayırlar mı? Orada necə qarşıladılarsa, o biri qapılardan o cür keçəcəksən. Yaxşı qarşıladılarsa yaxşı, pis qarşıladılarsa pis. Ona görə Osman radiyallahu anh həmişə qəbir sanatına keçəndə ağlayardı, hətta saqqalı solardı. Hətta xəstələnərdi, hətta ziyarət edərdilər. Vəli hədis də orada var idi olur. Osman radiyallahu anh qəbirsanlığı ziyarət edir və ağlayır, hətta xəstə düşür. Və soruşurlar ki, Osman isə ahirəti xatırlayanda belə olmursan, buyurur ki, radiyallahu anhu, deyil, Allah Rasuluna eşitdim ki, qəbir ahirət mənzillərindən birincisidir. Orada necə olsan, qiyamət gündə olacaqsan, ona görə. Bizdə cəmaat qəbir sanatı gülür. Cənazə gələndə gülür, deyir. İbrət gözü ilə baxmır. Ona görə biz əsas məqsəd, əsas hədəf ahirəti götməliyik. Nəyi sevirsən sev, tərk eləyəcəksən. Nə qədər istəyirsən yaşa, öləcəksən. Necə Peyğəmbər sallallahu aleyhi və səlləm bunu Fatiməyə deyir. Radiyallahu anhə. Çünki Fatimə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmin sevimli qızıydı. Ömər bin Xattabın kürəkəni əlinin həyat yoldaşıydı və təmiz qadınıydı. Radiyallahu anhə.
Peygamber sallallahu aleyhi ve sellem ölüm ayağında onu gelir ve yani deyir ey ata ey ata. Yani pis olur. Atasının dünyasının değişmesine. Ve Fatime Peygamber sallallahu aleyhi ve sellem 7 evladının içinde yeganı evladdı ki atasının ölümünü gördü. Başkalarının Peygamber sallallahu aleyhi ve sellem özü bastırdı başka evlatlarını. Ona göre her şeyde örneğiydi Peygamber sallallahu aleyhi ve sellem. Evladını itirenler mesela. Valideynlerini itirenler. Hamısında çetinliği görenler, davet görenler, elim, hikmet, ihlas, ehlak. Hamısı var Peygamber sallallahu aleyhi ve sellem. Hamısı. İbret istiyorsan Peygamber sallallahu aleyhi ve sellem. Lekad kenarekum fi Resulillah. Usvetun hasene. Sizde Peygamber'de sizin için ne var? İbretler ve limen kene yarzullah ve yevmel ahir. Kim Allah'ı ve ahiret gününü istiyorsa ve zekar Allah'a kethira. Allah'ı hatırlıyorsa çoklu. Yani Allah'ı çok hatırlayanlar. Dünya Allah'ı ve ahiret gününü isteyenler için Peygamber'de güzel örnekler var. Ve Peygamber sallallahu aleyhi ve sellem dedi ki ey ya ebete ya ebete. Yani ey atacan, ey atacan. Yani Peygamber sallallahu aleyhi ve sellem görür ki Fatime radıyallahu anh'a yakışı değil vaziyeti. Yine de başkasının fikirleşir. Peygamber sallallahu aleyhi ve sellem ölüm ayağında kızına teselli verir. Ona göre bazen olur ki çetinde olan asanlıkta olana teselli versin. Olabilir. Olabilir çetinliğde olan teselli veren olsun. Neyin ki rahatlıkta olan. Çünkü Peygamber sallallahu aleyhi ve sellem halı çetinlikti. Lakin dedi ki ey kızım fikir verin Peygamber sallallahu aleyhi ve sellem necə nöqtələrə toxunub. Hansı ki o nöqtələrə toxunacağıq biz indi bu hədisdə. Deyir ki ey kızım sənə atava gələn şey hamının başına gəlib. Yəni o da ölümdür. Sağ tavanda başına gələcək və hamının başına gələcək. Təsəlli verir. Allah tələb edir ki, əfəyim mittə fəhumul xalidun. Sən ölsən, onlar sağ qalacaqlar. Və mə Muhammedun illə rəsulün, illə rəsulün qəd xalət min qablihi rəsul. Muhammed rəsul uydu, ondan qabaqda rəsullar gəlmişdi. Başqa ayda innəkə meyyitun və innəhum meyyitun. Sən də öləcəksən, onlar da öləcək. Və bu ayələr Peyğəmbərə diri-diri gəlmişdi. Peyğəmbər diri idi. Allah deyir ki, öləcəksən, onlar da öləcək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayələri aydındır, qəbul edirdi, diri-diri. Mələk gəlib deyir ki, Allah deyir ki, innəkə meyyit. Sən meyyitsən. Və innəhum meyyitun. Onlar da meyyitdir. Dedi ki, ey Fatimə, atava gələn, yəni ölüm mələyi. Əzrail yoxdur. Var Cebrail, var Mikail, var İsrafil. Var melekul maut, ölüm meleği. Allah tabi ki kul yetevaffakum melekul maut. Kul yetevaffakum melekul maut. De ki ölüm meleği sizi öldürecek. Kur'an'da Ezrail diye şey yoktu ve sahih sünnede yoktu Ezrail. Melekul maut da ona ölüm meleği. Ve ehl-i sünnet vel cemaat ne geldi onu deyip. Ne gelip onu deyir. Artık şey demir. Eğer Ezrail olsaydı biz de diyerdik. Yani Ezrail demeye ne dilimiz aziz değil. Nə dilimizə çətin deyil o sözü demək. Nə də o adından belə o ada bir nifrətimiz yoxdur. Sadəcə varid olmayıb deyə demirik. Əhl-i sünnə vəl cəmaa bu mövqeydə. Hər şeydir. Və deyir ki, ey Fatimə mən nə gəlirsə yəni ölüm və nə gəlibsə o səninlə, atandan başqasına da gəlib və Atava da gələcək və ondan sonra bütün bəşəriyyətə gələcək. Kullu mən aleyhə fən. Nə var yer üzərində fanidir. Sonra buyurur ki, ey Fatimə, Cibril mənə dedi ki, kimi istəyirsən sev, ayrılacaqsan. Nə qədər sevirsən, sev, ayrılacaqsan. Və sonra mənə dedi ki, nə qədər istəyirsən, yaşa öləcəksən. Yəni, Fatimə radiyallaha bu sözlərdən sonra sakitləşdi. Yəni, Fatimə radiyallaha insan bəzən helə olur. Bəzən elə bilir ki, bir dənə pis şey bunun başına gəlib. Fatimə dedi ki, bir dənə bunun atası ödür.
İşte dedi yok sen, benden kabakçılara da kimin atası olur. Onlara da gelen şey, indi benim başıma gelen, olan başına gelip. Mənə də gələcək başıma, məndən sonra hamının başına gələcək bu təsəllidir. Ona görə insan başqalarının əhvalını biləndə təsəllid tapır. Görsən bir yerin ağrıyır, eşitsən ki, o birisinin də yeri ağrır, o birisi də o xəstəlikdən rahatlaşdın. Elə bilirsən ki, tək səndədir. Elə baxırsan məsələ. Bəzən həmd eləməyə başlayır ki, əlhəmd məndə belədir. Çünki ətrafdan məlumat tapanda görsən ki, cəmat daha çətin gündədir. Və sonra deyir ki, Cibril mənə dedi ki, nə qədər yaşayırsan, yaşa öləcəksən, ona görə nə qədər yaşasan öləcəksən. Lab Nuh 950 il dəvət elədi. Hanı Nuh? Nuh öldü aleyhissalam. 950 il. Bizdə 90 yaş yaşana deyirlər ki, elhamdülillah yaşadı. Hətta bəzilər deyir ki, sənə vaxtındır. Aydın da elə fikir. Yüzdə məsələn də artıq belə. Amma 950 il bunun dəvətidir. Ləbisə fi qovmihi. Elfine sene. Allah Teala buyuruyor ki: "Ve laqad arsalna Nuhan ila kavmihi felebise fihim elfe senetin illa 50 am." Biz Nuh'u kavmine gönderdi. Onların içinde 1000 yıl yaşadı. 50 yıl az olmakla yani 950 yıl. Yaşadı onların içinde davet verdi. Ama hanı Nuh Aleyhisselam öldü. Ona dedi ki ne kadar yaşasın öleceksin. Sonra diyor ki kimi sevirsen sev ayrılacaksın. Ona göre sevdiğin şey onun zatına göre olmasın. Zatına göre bir tane sevilir Allah. İşte. Kalan her şeyi Allah için sevilir. Hatta Muhammed sallallahu aleyhi ve sellem. Muhammed sallallahu aleyhi ve sellem zatına göre sevilmir. O da Allah için sevilir. Bir tane özü için sevilen Allah'tır. Kalan her şey Allah için sevilir. Özü için yok. Bu kimi sevsen ayrılacak. Sonra diyor ki ey Fatime. Bu da təsəllidir ona. Deyir, ey Fatimə, ən tez mənə sən çatacaqsan. Ən tez mənə sən çatacaqsan. Yəni, sən məndən sonra öləcəksən. Və haqq danışan Peyğəmbər idi, sallallahu aleyhi ve sellem. Təbii ki, bu qeybi xəbərlər damız. Əksəriyyəti qeybi xəbərlər, daha doğrusu sonuncusu xüsusən, məndən sonra sən mənə ən yaxınsan. Yəni, mənə qovuşacaqsan ən birinci. Və 6 ay sonra da Fatimə radiyallaha dünyasını değişir. Ona görə dünya həyatı qısadır, keçicidir, məqsəd deyil, səbəbdir, vasitədir, vəsilədir. Hə? Bizi yetişdirir hansısa bir istəyimizdən. O da nədir? Allah Tanrı razılığına. Və bil ki, Allah Tanrı razılığını yalnız salih əməllərlə qazanacaqsan, ixlasla qazanacaqsan, tohidlə qazanacaqsan və sünnə ilə qazanacaqsan. Bidətlə, şirklə, zəlalətlə, azğınlıqla Allahın razılığı yoxdur. Allahın rızası yoxdur. Kəinə mənkən, kim olur olsun? Kim olur olsun? Ona görə elhamdülillah çalış. Allah'a razı sal. Məqsədin də bu olsun. İnsanlar olsun ikinci planda. Xoşuna gəlməsi də olar. Aydındır. Sənin məqsədin Allah'a razılığı olsun. Və ahirət diyarı olsun. İnşallah özün də Allah'ın sənin üzərindəki bərəkəti görəcəksin. Və özündə o gücü hiss edəcəksin. İnsan haqq olanda və biləndə ki, bu şeylə Allahın dini müdafiə edir, qorxmaz olur. İnsanın arxasında dağlar da deyansa, səhv olsa qorxaq olur. Aydın da ona görə həm də Allah və Rasulü sallallahu aleyhi ve sellem və məqsədin də ahirət olsun. Bu çərçivədən çıxma, inşallah ki, Allahın rəhmətliyi qulların içində olacaqsan. Və cənnətdə həm asandı, həm çətindi. Allahın müvəffəq etdiklərini asan, çətinləşdirdiyinə isə çətindi. Və bu göz qabağındadır. Görürsən, məsələn, elə insanlar var ki, hər bir rahatlıqdır. Məsələn, oruç tuta bilmirlər, namaz qıla bilmirlər. Hər rahatlıq var. Amma görürsən ki, qardaş var ki, işləyir və ya fəhlədir və ya hansısa bir çətin işləyir, namazını da qıla, orucunu da tutur.
Allah onu seçib. Allah onu istəyir. Allah onda o səmimiyyəti görür. Allah onu asanlaşdırır. Allah onu rahatlaşdırır. O birisi istəmir. Meyil eləmir. Can atmır. Allah da onu çətinləşdirir. Ona görə Allah təala bizə duada var ki, Allahumma la sahla illa ma ja'altahu sahla. Allahım, sən asan elədiyindən başqa asan yoxdur. Əntə təcəlül huznə izə şiqtə səhlə. Çətinlikləri və ya hüzünü, ağrını, çətinliyi sən istəyəndə asanlaşdırırsan. Aydın da ona görə Yunus aleyhisselam balinanın qarındaydı. Heç kim bilmirdi. Balinanın qarında sağdı o. Allah xəbər verməsi biz bilməyəcəkdik. O balinanın qarında sağ olub. Dedi ki, bana nədən əfiz zulmət. Bizi zülmətdə çağırdı, yəni balinanın qarında. La ilahe illa əntə subhanək. Sən təksən, tohidlə. Tohidlə, sən təksən. Səndən başqa məbud yoxdur, subhanək. Sonra dedi ki, sən təmizsən. Hə, mən isə zalimlardan oldum. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah da daha doğrusu ayarda buyurur ki, biz ona nizat verdik. Qutardıq yəni. Möminləri də belə qutaracaq. Yəni Yunus misal. Təkcə Allahın qutarmağı Yunusunda deyil ki. Aydındır, lakin sən çağırsan narahat olma. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər bu duanı eləməsəydi, qiyamət saatı qopana qədər balinanın qarnında qalacaqdı. La havlə və la quvvət illə billah. Həmdül Allah böyüdür, kərimdir, lətifdir, qafurdur, həlimdir, azizdir, cabbardır. Allah böyüdür, əzəmətlidir, Rabbul Arşul Azimdir, əzəmətli rəşin sahibidir. Onun için heç nədir bu dünyada şeydir? İstəsən verəcək. Versə, neymətdir, verməsə hikmətdir. Adəmdən istəyəndə isə versə, minnətdir, verməsə zillətdir. Yəni, Allahdan yapıq iş möhkəm, Allah təala bizi dini üzərində sabit eləsin, bizi qorusun. Son kəlməmizi də La İlahə İllallah Muhammed Rasulullah deyərək, bu dünyadan kesməyinə nəsib eləsin. Müslümanlar rahatdır, çünki bilirlər ki, qutarmayacaq. Ölmək başlancıqdır. Kafirlər ona görə qaçırlar, qorxurlar ölümdən. Onlar elə bil ki, öldü, bitər, bitdi. Nə var? Aydındır. Allah heç onlara bu dünyada malları ilə yanaşı rahatlıq da verməyib. Elhamdülillah. Ona görə mümin, müslüman olmaq böyük neymətdir. Ona görə Allah deyir ki, وَلَا تَمُوتُنَّ اِلَّا وَاَنْتُمْ مُسْلِمُونَ Ayəni tərcümə eləyəndə hərf əriyib. Allah deyir ki, müslüman kimi ölümdən başqa bir ölümdən ölməyin. وَلَا تَمُوتُنَّ ölməyin. اِلَّا وَاَنْتُمْ مُسْلِمُونَ Yalnız siz müslümansınız. Yəni, məsələn, desək ki, bax, belə geyinməmiş gəlmə. Ola bilər, sən başqa cür geyinib gələsən, amma artıq xoşun gəlməyir desən. وَلَا تَمُوتُنَّ ölməyin. İlla bir dənə halda ölün. اَنْتُمْ مُسْلِمُونَ وَاَنْتُمْ مُسْلِمُونَ Siz müslümansınız. Həm biz neymət için deyim, müsəlmanıq. Allah razı olsun. Səlamu aleyküm, rahmatullahi və bərəkətuhu. Allah razı olsun.